أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم صل على جعفر بن محمد الصادق خازن العلم الطائي إليك بالحق فأن إمامنا جعفر الصادق قال من عير مؤمنا بذنب لم يمت حتى يرتكبه پیغمبر آلو پیغمبر سلواتی که در اللهم صل على محمد وآل محمد Allah'ın salamı olsun siz əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, bizi izləyən, səsimizi eşidən hər kəsə Allahdan diləyək. Bu cümə günü cümlə bəşəriyyətə mübarək olsun. Gün bildiyimiz kimi bir gündür ki, həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən ruzili, ən nurani bir gündür. Bir sözlə, Quran və hədislərə istinad etdikdə, bu gün o gündür ki, sonuncu xilaskarımızın gəliş günüdür. O xilaskarımız ki, gəlişi ilə yer üzərindən haqsızlığı aradan aparıb, haqqı, ədalətsizliyi aradan aparıb, ədaləti, zülmü, sitəmi, nifaqı isə aradan apararaq, sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Əgər ömrümüz vəfa qalmazsa, o günü dərk edə bilməriksə, o gündən öncəki günlərdə öz üzərimizə düşən işləri tam dürüst yerinə yetirən bəndələrdən olar inşallah. Əziz və möhtərəm müsəlmanlar, möminlər, məscidimizin əhli, sabah İslam təqvimi ilə Şəvval ayının 25-i 6-cı imamımız İmam Cəfər-ül-Sadiq əleyhissalamın şəhadət günüdür. Mən o qəmli, hüzünlü gün münasibəti ilə başda dövrümüzün, zamanımızın imamı, 12-ci imamımız olmaqla bütün əhl-i-beyt sevərləri, siz əzizləri uca Rəbbimizin səbri ilə səbirli olmağa və hər birinizə təsliyyət diləyirəm. Allah dünyada Əhl-i-Beyt əleyhimussalamların ziyarətini, uqbada da onların şəfaətini bizlərə nəsib etsin inşallah. Bugünkü söhbətimizdə, çıxışımızda İmam Cəfər Sadiq əleyhissalamın şəhadəti ilə bağlı danışacaq və onun həyat yaradılıcılığı və İslam dinində olan elm və tədris üçün zəhmətləri və əməyi və elm istiqamətində fəaliyyətlər barəsində söz açacaq. İlk öncə sözümə İmam Məhəmməd Baqir əleyhissalamın bir kəlamı ilə başlamaq istəyərdim. İmamın o mübarək kəlamlarının birində belə bir ifadə yer alır. Mən ayyərə mu'minən bi zənbin ləm yamud hətta yərtəkibəhu. Əgər bir nəfər bir nəfərin eybini aça və yaxud da ki, gizlində olan bir işini aşkarlayıb, onun şərəf və ləyaqətinə toxunacaq ifadələr və hərəkətlər etmiş olsa, əmin olsun, o ölməmişdən öncə bu etdiyi hərəkət və ifadə ilə qarşılaşmadan dünyasını dəyişməz. Ona görə bu məsələdə biraz diqqətli olaq, biz bu hədisin izahına geri dönəcək və mövzumuz elə bu hədisin kəlamın ətrafında olacaq. Amma ilk öncə istəyərdim ki, qısaca da olsa imamın həyat və yaradıcılığı barəsində söz açaq. Bildiyimiz kimi İmam Cəfər Sadiq əleyhissalam bizim 6-cı imamımızdır. Və imamlar içərisində də ən uzun ömürlü elə imamımızdır.
Məşhur tarix və mənbələrə əsasən 65 yaş, amma bəzi tarixi mənbələrə əsasən 68 yaşda qeyd ediblər. Yəni, ən uzun ömürlü imam kimi tarixdə qeyd olunur. Yaşı çox olan imamımız. İmam əleyhissalam bildiyimiz kimi 2 dönəm arasında Əməvi hakimiyyətinin suquta uğrayıb Əbbasi hakimiyyətinin qüvviyə minməsi zamanı xilafətdə olub və məhz İmam əleyhissalamın elmə verdiyi töhfə elə məzhəbimizin elə Cəfəri məzhəbi ilə bağlı olmasından irəli gəlir. Yəni, sual yarana bilər ki, niyə görə bizim məzhəbə, məsələn, digər əhl-i sünnə və cəmaə qardaşlarda 4 məzhəb varımızdır. Hənəfi, Maliki, Həmbəli, Şafi və bizdə isə Cəfəri məzhəbi olaraq. Təbii ki, burada bildiyimiz kimi imamlar içərisində tədrislə ən çox geniş miqyasda məşğul olan və daha çox tədrisə vaxt ayıran 6-cı imamımız İmam Cəfər Sadıq əleyhissalam olub. Çünki xilafət Əməvilər tərəfindən təqiblərə məruz qalması, hətta olduğu yerdən uzaqlaşdırılaraq, məsələn, sürgünlərə, öz həyatı dövründə sürgünlərə, məsələn, Mədinədən Şama sürgün eləyiblər, sonra Mədinədən Bağdada sürgün eləyiblər. Məqsəd burada bir yerdə qalıb ətrafına çox insanlar toplaşmasın deyə. Yəni, məsum imamlarımızın varlığı Əməvi və Əbbasi xəlifələrinin, belə deyək də, o qorxulu yuxuları idi. Onun ətrafında olan insanların toplaşması sanki xilafətlərinin əlindən, rəyasətlərinin əllərindən çıxmasının göstəricisi kimi qəbul etdiklərindən ona görə həmişə təqib etmişlər, sürgün etmişlər, zindana atmışlar və sonda da zəhər vasitəsi ilə şəhadətə yetirmişlər. Deməli, İmam Cəfər Sadıq əleyhissalam öz dövründə 4000 elm əhli, 4000 tələbə eyni zamanda tədrislə məşğul olduğundan məhsələ digər məzhəblərin belə baniləri, məsələn, Əbu Hənifənin belə İmam Cəfər Sadıq əleyhissalamdan dərs alması, onun elmindən faydalanması, hətta öz etiraflarında var ki, mən əgər o 2 il müddətində təqribən ki, dərs alıb, əgər o bilgim, məlumatım Cəfər ibn Muhammeddən olmasaydı, mən bu elmə, bu dərəciyə, ali bir yerə gəlib çıxa bilməzdim deyə etiraflarında var. Deməli, o 4000 tələbə içərisində hətta dünya şöhrətli olan alimlər, yəni bugünləri məsələn qərb texnologiyası, Avropa məsələn bu cür 21-ci əsr kompüter texnologiya, mobil rabitə sivilizasiya əsr olmuş olsa da, müsəlmanların təbii ki, uğurları müəyyən yerə çatdırılmayıb. Onların nailiyyətləri bəzi qərb alimləri tərəfindən mənimsənilərək, özlərinin adına çıxaraq, yəni müsəlmanlardan halbuki zamanında baxmış olsaq, məsələn, Cabir ibn Həyyan kimyada söz sahibi olan, onun banilərindən olan, əgər baxmış olsaq, İmam Cəfər Sadıq əleyhissalamın Mədinədə təşkil etdiyi mədrəsədə 4000 şagirdin içərisində təkcə elə dini elmlərlə deyil. Orada tarixdə varımızdır, təfsir elmi, əxlaq, kəlam, tohid, tibb elmi və digər təbiət elmləri, xüsusilə məsələn kimya, fizika, astronomiya, astroloji səyahətlər baləsində bu fəza cisimləri ilə bağlı Quran-ı Kərimin üzərindən olan elmi məlumatları da
tələbələrinə çatdırardı. Bu günləri təbii ki, Qərbin o texnoloji inkişafı baxımından Şərq, Orta, məsələn, Asiya xüsusilə müsəlmanlara qarşı bir qara piyar mı deyimmi? Bugün günümüzün biz 21-ci əsrin insanları olaraq, müasir dövrün insanları olaraq biz sivilizasiyadan kənar deyilik. Dünyada gedən bütün hadisələrdən əlimizdəki telefon vasitəsi ilə anında xəbər tuta bilirik. Əgər baxmış olsa, məsələn, son bu elə yaşımız kəsəni deyim, üzr istəyirəm, yaşda böyük olan atalarımdan, böyüklərimdən, mən 50 il, 60 ili heç demirəm. Son elə bu 30 ildə baş verən bu olay və hadisələrə baxmış olsa, bunların hamısı ilə müsəlman ölkələrində, İraqında, Əfqanistanında, Pakistanında, ya indi aylarla davam edən yaxın orta şərqimizdə Qəzzədə baş verən, yəni məhər o müsəlmanlara qarşı olan bir hadisə deyilmi? Yəni baxmış olsaq, biz bütün bunların son belə deyə, analiz və təhlillər göstərir ki, yəni sanki müsəlmanlara qarşı, müsəlmanlara yönəlmiş bir təbii ki, ideologiya üzərində çalışanlar var. Yəni, silahların təlim adı ilə keçirilməsi, müsəlman ölkələrində, müsəlman torpaqlarında, büsbütün bunların hamısını biz nəzərə almış olsa, məhz elə İmam Cəfər Sadiq əleyhissalamın dönəmində belə o dünya şöhrətli olan elm əhlilərinin adı bu günləri ya tarixdən silinib və yaxud da ki, heç o elmi uğur və nailiyyətlərini bugün elmi uğur nailiyyətlər sırasında ad aparan, çəkən yoxdur. O nöqtəyi nəzərdən baxmış olsaq, İmam Cəfər Sadiq əleyhissalam Zürarə kimi, digər Muhammed ibn Müslim kimi, Hişam kimi, Müfəzzəl kimi, digər böyük alimlər və əsərlər sahibi olan şəxsiyyətlər yetişdirmiş. Ona görə bizim məzhəbimizin adı məhz ilə Cəfəri məzhəbi ilə bağlıdır. Siz təsəvvür eləyin, 4000 tələbənin eyni vaxtda Həddəsənə Cəfər ibn Muhammedin Sadiq əleyhissalam bizə İmam Cəfər Sadiq əleyhissalam bu sözü deyib. Eyni vaxtda 4000 nəfər insanın bunu öz olduğu yerlərdə, məkanlarda imamın sözünü çatdırması bu imamın elə ən böyük uğuru idi və hətta məhz özündən öncəki imamların sözünü də insanlara daha geniş miqyasda çatdıran elə İmam Cəfər Sadiq əleyhissalam olub. O nöqtəyi nəzərdən bizim bu günləri Cəfəri məzhəbində 4 kütübü ərbə dediyimiz məşhur kitablarımız var. Kafi mən la yəhsəruhul fəqih və təhzib istibsar. Bu 4 mühim kitab, bizim mənbəyi kitablarımız olanlar məhz elə İmam Cəfər Sadiq əleyhissalamın o şagirdlərinin kəlamları, imamın o sözləri haqqında. Və bizim elə şəriətimiz, fiqhi hökum və məsələlərimizin təməl prinsipi, onun o bazası da məhz elə İmam Cəfər Sadiq əleyhissalamın və İmam Muhammed Baqir əleyhissalamların kəlamları ilə. Yəni, bugünkü əlimizdə olan o qaynaqlar, Üsul-i Kafi, Mən La Yəhsuruhul Fəqih, Təhsif və İstibsar kitablarımız da məhz elə oradan nəşət tapmış və oradakı kəlamlarla təbii ki, təşkil olunmuş. Bu nöqtəyi nəzərdən İmam əleyhissalamın qeyd etdik ki, bu məşhur tələbələri, məsələn, baxsaq elə Bəhlül Danəndənin, Əban ibn Təbliğin, Əban ibn Təqlib, Cəmil ibn Dərrac, Əban ibn Osman, Əmmad ibn İsa, Bureyd və bu kimi böyük elmi əsərləri olan alimlər məhz İmam Cəfər Sadiq əleyhissalamın qarşısında diz qoyaraq elmi uğurlara imza atmışlar. Biz sözümüzü İmam Cəfər Sadiq əleyhissalamın bir kəlamı ilə başladıq
İmam aleyhisselam buyurur, "Men ayyere mu'minen bi zenbin lem yemut hatta yertekibehu." Eğer bir nefer bir müminin eybini ata veyahut ona bir böhtan ata, ölmezden önce onunla karşılaşar, sonra ölər. O nöqteyi nəzərdən biz çalışmalıyıq ki, başqalarının eyb və nöqsanlarını açıb tökməyək. Əgər onun eyb və nöqsanını düzəltməkdə əlimizdən gələn bir şey varsa, çalışıb ona yardımçı olmalıyıq. Əgər yardımçı ola bilmiriksə, onun eyb və nöqsanını aşkarlamamalıyıq. Çünki Allah Səttar Əliyyubdir, eybləri örtən gizlədəndir. Əgər sən onun eyb və nöqsanını açıb ortaya qoymuş olsan, sənin öz yadından çıxan eyb və nöqsanlar belə Allahın yadındadır, çıxmayıb. Allah onu aşkarlayar və sənin də eyb və nöqsanlara görə çevrəndə olan insanlar da ətrafından yayılar. Axı biz hər kəsə özümüzü yaxşı tərəfdən tanıtmağa çalışırıq. Öz eyb və nöqsanlarımızı gizlətməyə çalışırıq. Amma sən başqasının eyb və nöqsanını açmağa çalışarsansa, əmin ol ki, sənin də eyb və nöqsanın açılar. Əbu Bəkri Həzrəmi adlı imamın yaxınlarından biri nəql eləyir, İmam əleyhissalam buyurardı: "Burru abaəkum, yaburrakum, əbnaukum." Öz ata analarınıza, valideynlərinizə yaxşılıq edin ki, övladlarınız da sizə yaxşılıq etsin. Yəni, övladlarımızın bizə yaxşılıq etməsinin, bizə hörmət və himmət diqqət göstərməsinin yolu bizim öz ata-anamıza etdiyimiz hörmət və diqqətdən keçir. Burru abaəkum, yaburrakum, əbnaukum. Ata-ananıza yaxşılıq edin, onlara qayğı göstərin, övladlarınız da sizə yaxşılıq etsin və qayğı göstərsin deyə. İmam Cəfər Sadiq əleyhissalam kəramə sahib olub. İmam təbii ki, bəşərdən fərqli olan kəramətlərə yiyələnməli idi ki, insanlar onun fərqli olduğunun fərqinə varsınlar. Tarixdə yazırlar, Təzkirətül Övliya kitabında Əttar-ı Nişapuri qeyd eləyir ki, bir gün xəlifə Mənsuri Dəvanəqi, Allah bütün zalimlara lənət eləsin, bu Mənsuri Dəvanəqinin elə sonda bir neçə dəfə, təqribən 7 dəfə cəhd eləmişdi imamı şəhadətə yetirə, şəhid edə, suiqəstlərə məruz. Bir hadisəsini tarixdə yazırlar Təzkirətül Övliya kitabında Əttar-ı Nişapuri deyir, bir gün Mənsuri Dəvanəqi öz vəzirinə deyir ki, ged Cəfəri, İmam Cəfərus-Sadiq, Sadiq ləqəbidir, Cəfər Həzrətin adıdır, behişdə bir çayın adıdır. Tarixdə yazırlar ki, cənnətdə bir çay var, onun adı elə Cəfərdir. Deyir ki, get Cəfəri gətir, mən istəyirəm ki, daha onu öldürəm, onun şərrindən amanda qalaq. Çünki insanlar ona tərəf yönəlir, istiqamət eləyirlər və qorxuram ki, artıq onun ətrafı o qədər böyüyə və mənim xilafətimi əlimdən alalar. Bu, dünya malına aludə olmaq belədir. Bax, bu nöqtə mühüm nöqtədir ki, çatana qədər də təlaş hissi keçirdirlər. Çatıb yiyələnəndən sonra əllərindən vermə təlaşı nigarançılığı olur. Yəni, bir ömür görürsən ki, tarixdə də olub, bugün də var. Məsələn, ata taxt-tazda qalsın deyə oğlu onun taxtına meyilli olanda oğlunu aradan götüzdürür. Qardaşla qardaş arasında, məsələn, axtanın Habillə Qabilin o peyğəmbərlik məsələsi, digər bunun üçün dünya tarixlərindən də misal vurmaq olar. Məsələn, əmi öz qardaşı oğlunu aradan. Bu tarixi, bu kino, film yox ha. Elə qısa müddətdə yaşadığımız
sürən müddətdə də biz elə dövlətlərə bu gedən olay və hadisələrə nəzər salmış olsa, görərik ki, dünyaya görə o taç vəzifə uğrunda qardaş qardaşını, ata oğlunu, oğul atasını, əmi qardaş oğlunu, qardaş oğlu öz əmisini. Biz bu yaxın tariximizdə bu olayların, hadisələrin şahid olmuşuq. Niyə Mənsuri Dəvanəqi İmam Cəfər Sadiq əleyhissalamı qətlə yetirmək istəyir, özü etiraf eləyir. Deyir, mən qorxuram ki, bunun ətrafı o qədər böyüyə, o qədər arta, mənim xilafətimi çevrələr, mənim xilafətim taxtı tacım əlimdən çıxa. Vəziri deyir ki, axı Cəfər Sadiq kənarlaşıb onun xilafət iddiası yoxdur. O bir kənarda ibadəti ilə, elmi ilə məşğuldur. Axı sənə qarşı belə bir fikri yox. Niyə onu öldürməyə cəhd edirsən? Bir sözlə vəziri Mənsuri Dəvanəqinin fikrini yayındırsa da, getməsə də öz qulamına, xidmətçisinə göstəriş verir, əmr eləyir ki, get, Cəfər Sadiqi gətir, mən yerimdə əyləşəcəm, bir işarət papağımı başımdan götürəndə sən qılıncla elə onun boynunu vurarsan. Belə bir səhnə qururlar, deyir ki, elə ki, qulamı gedir, çağırır, vəzir, vəkil, əşraf, əyan saraydadırlar. İmam Cəfər Sadiq əleyhissalam saraya daxil olanda, vəziri deyir, mən gördüm, imam daxil olanda Mənsuri Dəvanəqi özündən bir ixtiyar yerindən qalxdı, imamın qarşısına getdi, təzim təkrim elədi və öz yerində əyləşdirdi və deyir, mən özüm, orada olanlar, qulam da təəccüb içərisindədir ki, axı demişdi, çağır, gəlsin və daxil olanda mən papağımı götürəndə işarətdir ki, artıq boynunu vurasan, deyir, nə papağını götürdü, nə bir işarət elədi. Və Mənsuri Dəvanəqi imamdan soruşur ki, de görüm, nə istəyin var, nə hacətün, nə kimi sənin qulluğunda, xidmətində çağırıb qətlə yetirməyə, amma imamın o əzəməti, heybəti bu zalim məlunu öz, belə deyək də, canına bir röv, xov saldığından İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, səndən bir istəyim yoxdur, istəyim budur ki, mənim səndən bir işim yox, məni bir də bu saraya gətirməyəsən, məni bura çağırmayasan, mən öz ibadətimdə, öz elm tədrisimlə məşğulam. Deyir, imamı yola salandan sonra Mənsuri Dəvanəqi bihuş olur, özündən gedir. Deyir, özünə gələndən sonra, desək olar ibadət eləməyib, yox, ibadətdə olub, bu ağır daha, məhər imamı öldürənlər ibadətdə də öldülər, ibadətdə idilər. Quranı başqalarından da yaxşı oxuyurdular. İbn-i Mülcəmi Muradi Quran oxuyanda insanlar sıraya durardı. Onun səsinə valih olub qulaq asardılar. Amma sonda gəldi, İmam Əli əleyhissalamın qatili oldu. Şüreyh Qazi odur ki, insanın axırı mühümdür. Allah axırımızı xeyirli eləsin. Kimisi vara, kimisi vəzifiyə, kimisi qadına, kimisi pula görə bu imanını, şərəf və ləyaqətini əlindən verə bilər. Mühüm olan axır. Ola bilər 50 illik zəhməti bir saatin içərisində bada verəsən. Ola bilər 60 illik sən zəhməti bir günün içərisində əlindən verəsən. Ona görə aqibət bir xeyir. Məsələn, Qurani Kərimdə Əl-Bəqərə surəsinin 2-ci ayəsində uca Rəbbimiz nə buyurur? Bismillahirrahmanirrahim. Əlif, lə, mim, vəl-aqibətü lil-muttaqin. Yəni, son o xoşluq, aqibət təqva sahibləri üçündür. Məsələn, bizim elimizin arasında gözəl bir adətlər var. İndi yaşlılar daha çox bilər, bu cavanlar, gənclər
bu ifadəni çox istifadə etmirlər. Məsələn, deyəndə sabahın xeyir deyirdi, aqibətin xeyir. Günortun xeyir deyirdi, aqibətin xeyir. Axşamın xeyir deyirdi, aqibətin xeyir. Yəni, sübhdə də insanın aqibətinin xeyirli olması lazımdır. Günortada da, axşamda da. Yəni, mühüm olan insanın aqibəti son anının xeyirli olmasıdır. Bu bir duadır. Bir duadır. Ona görə, deyir Mənsuri Dəvanəqi özündən gedir, hətta namazı qəzaya gedir. Onu ona görə qeyd etdim ki, elə namazı da olsaydı, amma imamı qətlə yetirən idi, qatil idi. Aylanda vəziri və ətrafında olanlar deyir, axı, nə baş verdi, nə hadisə baş verdi, sən imamı çağırtdırmışdın qətlə yetirməyə. Amma onu görəndə ona təzim, təkrim elədin və yer göstərdin, nə lazımdır deyə qulluğunda, xidmətində etdiyə və o gedəndən sonra özündən getdin, bihuş oldun. Deyir, mən görənləri bəs siz görmədiniz. Deyirlər, axı, nəyi? Deyir, o gələndə mənim gözümə bir heybətli, bir böyük, indi bir əcdaha əfsanə də olsa, bir böyük ilan təki, deyir, gözümə görsəndi ki, əgər sən imamı qətlə yetirsən, səni udaram, səni öldürərəm, məhv edərəm deyə, deyir, mən onu görəndə, indi insanın bəzən gözünə görünəcək, bu tarixi faktlardır, mənbələrdir, Təzkirətül-Övliya kitabında bu dediyim hadisə qeyd olunur. Deyir, mən qorxumdan özümü itirərək və imam getdikdən sonra elə bihuş oldum. Yəni, biz bəzən, mənim məqsədim burada o gözünə görünəni demək deyil, amma insanın əzəməti, şərəf, şəxsiyyətindən söhbət gedir ki, hətta düşməni belə imamın heybətindən, əzəmətindən çəkinərmiş. İmam əleyhissalam belə bir əzəmətli şəxsiyyət olub. Və nəticədə yenə qeyd edirik, mərhum Seyyid İbn Tavus yazır ki, Mənsuri Dəvanəqi təqribən 7 və ya 7 dəfədən artıq Mədinədə, Mədinə kənarında, məsələn, Mədinədən imamı Kufiyə sürgün və yaxud da Bağdada sürgün, məsələn, Şama da sürgün etdirib, suiqəst hadisələri hazırlasa da, amma müvəffəq ola bilməmişdi. Yəni, çünki imamın o əzəmət və heybəti. Amma hər halda imamın son şəhadətində qeyd edirlər ki, İmam əleyhissalamı Mənsuri Dəvanəqinin, o lənətullahın, məlunun göstərişi ilə imama zəhər vermə qərarına gəlirlər. Bildiyimiz kimi, imamlarımız ya qılınc vasitəsilə, ya zəhərli qida vasitəsilə dünyalarını dəyişiblər. Göstəriş verir ki, imamı zəhərləsinlər və bunu icra eləyəndən sonra artıq imamın vücudunda o zəhərin nəticəsi baş verdikdə imam zəifləməyə başlayır və günü-gündən geriləməyə başlayır. Hətta tarixdə yazırlar, imamın yaxınlarından gəlir imamın bu halını görəndə, səbəbin soruşanda və başlayır imamın o yaxını ağlamağa imamı bu halda görəndə, İmam əleyhissalam buyurur ki, axı, niyə ağlayırsan? Deyir ki, ay mənim imamım, ay mənim mövlam, axı, səni mən heç vaxtı belə görməmişəm. Allah bütün xəstələrimizə acil şifa inayət eləsin. Allah heç bir atanı, ananı övladla, balı ilə, onun xəstəli ilə sınağa çəkməsin. Görərsən, o günü-gündən gözün qabağında o şam kimi əriyəndə, uşağın yanında da ağlamasın, amma dalda da bir ağlayarsan, bir narahat olarsan. Deyir axı, ay mənim imamım, ay mənim mövlam, səni mən heç vaxtı belə görməmişəm. İmam Cəfər Sadıq əleyhissalam buyurur ki, ağlama. Möminin bütün bədən üzvləri hətta bir-birindən belə ayrılmış olsa belə onun üçün xeyirdir və imam o son anlarında belə tarixdə yazırlar, o ki, özündən gedib qaydardı.
həmin anlarda belə İmam Hüseyn əleyhissalamı yad elədi. Bütün məsumlarımız ölüm anlarında İmam Hüseyn əleyhissalamı yad ediblər. Necə ki, qardaşı Behiş cavanlarının ağası İmam Həsən əleyhissalamın başı üstünə gələndə İmam Hüseynə, o ki, artıq zəhərin nəticəsində cigərləri tikə-tikə ağzından gələndə, qan qusub qaytaranda, İmam Hüseyn əleyhissalam tarixdə yazırlar, iki nəfərin başı üstə qaçaraq, əmmaməsiz ayaq yalın qaçıb, bir qardaşı İmam Həsəndir, bir də oğlu Əli Əkbər. Deyir, o qardaşı İmam Həsənin səsini eşidəndə nə başına əmmamə qoydu, nə ayaq yalın qardaşın. Bir də oğlu Əli Əkbərin o atdan düşəndə ədrikni, ya əbəta ata köməkmə çat deyə. Deyir, elə ki, İmam Həsən əleyhissalamın başı üstə gəlir, başını dizi üstə qoyub oxşayı bağlayanda İmam Həsən əleyhissalam İmam Hüseynə buyurur ki, La yomekə yomekə ya Əba Abdillah, qardaş Hüseyn, sənin günüə heç bir gün çatmaz. Mən can verirəm, mənim başım sənin dizin üstədir. Mənim başım üstə sən gəlmisən. Amma sən şəhadətə qovuşanda bizdən birimiz sənin başın üstə olmarıq. İmam Cəfər-ü Sadiq əleyhissalam da İmam Hüseynin o son anlarını yad edərək, onun şəhadət və müsibətini yad edərək, deyir Həzrət, o son anları idi, mərhum Şeyx Səduq əleyhir rəhmə Səvabül Əmal kitabında yazır ki, Əbu Bəsir deyir, mən imamın şəhadətindən sonra getdim evlərinə, Ümmü Həmidə imamın xanımı idi, həyat yoldaşı idi. Deyir, məni görəndə fəbəkət və bəkəytü libükaiha. Deyir, məni gördü, başladı ağlamağa. Mən də onun ağlamağına ağladım. Deyir, dedim ki, imamın o yoxluq halında. Xanımı deyir, əgər sən yanında olsaydın, İmam əleyhissalam özündən getdi. Aylanda bu sözü dedi ki, hamını toplayın bir yerə. Əcmi'u li kullə mən beyni və beynəhu qərabə. Bütün qohum, əqrəba, yaxınlarımı, mənə doğma olanları toplayın. İmam əleyhissalam sonda bir söz dedi. Buyurdu ki, İnnə şəfaətənə la tənalu müstəxiffən bissəlat. Bizim şəfaətimiz namazı yüngül sayana yetişməz. Deyir, bu sözü deyəndən sonra imam dünyasını dəyişdi. İnna lillah və inna ileyhi raciun. Biz hamımız Allahdan gəlmişik, Allaha doğru qaydadır. Allah bizi dünya və uğba Quran və əhl-i beytdən ayrı salmasın. Amin. Allahdan diləyək, İmam əleyhissalam Bəqidə şəhadət, Bəqi qəbrəstanlığında dəfn olunub. Bəqi imamlarımız, dörd imamımız var. Elə sözün həqiqi mənasında elə məzlum olan imamlarımız da bunlardır. Zəvvarı az olan, ziyarətinə az gedilən, həccə gedənlər Allah arzusunda olanlara nəsib eləsin. Həcc və ümrə ziyarətində olanlar ziyarət edir. Dörd imamımız, İmam Həsən əleyhissalam, İmam Zeynül Abidin əleyhissalam, İmam Muhammed Baqir, və İmam Cəfər-i Sadiq, Allahın salavat salamı olsun bunlara. Məhz İmam Cəfər-i Sadiq əleyhissalam da atası elə babasının öz qəbri şərifi yanında dəfn edilib. Allahdan diləyək, Allah əhl-i beyti olan sevgi məhəbbətimizi ölərki günədək əlimizdən, dilimizdən, qəlbimizdən almasın. Allahdan diləyək, Allah Əhl-i Beyt əleyhimussalama həqiqi və layiq davamçılardan bizləri qərar versin. Allah dini İslama qüvvət versin. Dinin düşmənlərini məhvi nabud eləsin. Bizləri dini İslamda sabit qədəmlərdən qərar versin. Qəlbimizdə olan bütün hacətlərimizi
şəri istəy və mətləblərimizi rəva eləsin. Amin. Cəmiyyətimizi bir-birinə rəufu mehriban eləsin. Amin. Qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar eləsin. Amin. Xalqımızı, cəmiyyətimizi, xüsusilə ailələri biri digərinə mehriban qərar versin. Amin. Övladı olmayanlara gözəl pay verməklə onları sevindirsin. Amin. Bütün xəstələrimizə acil şifa mərhəmət eləsin. Amin. Bütün şəhidlərimizə uca Rəbbimizdən rəhmət və ata-analarına səbir diləyirik. Amin. İlahi Pərverdigara, öz izzət və cəlalına and veririk, öz izzətimizi, hörmətimizi əlimizdən alma günə. Amin. Allahım, qəlbimizdə elə hacətlər var, sənə agahdır. Sənə söyləməyə nə hacət? Qəlbimizdə olan hacətləri rəva elə. Amin. Dövrümüzün, zamanımızın, imamımızın zuhurunda təcil elə. Amin. Allah bizləri ölərki günədək Quran və Əhl-i Beytdən faydalanıb, ətrafımızda olanlara fayda verən insanlardan qərar vergin. Amin. Analarımızı, bacılarımızı, qız övladlarımızı xanım Zəhra salamullah əleyhanın İffət və ismətindən ayrı salma günə. Allahım, qazilərimiz, xəstələrimiz var, acil şifa inayət elə. Amin. Əskərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla günə. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və pak Əhl-i Beytinə üç ucalı ali sələvat zikr elə. Allahümə sələvat.